Görkəmli bəstəkar Üzeyir Hacıbəylinin qoyduğu və bu il 90 illiyini qeyd edən Azərbaycan Bəstəkarlar İttifaqının yubileyi münasibəti ilə Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında səyyar plenum keçirilib. Paytaxt, eləcə də Gəncə şəhərində fəaliyyət göstərən bəstəkar və musiqişünaslar 3 gün ərzində yaradıcı mühitdə öz bacarıqlarını nümayiş etdiriblər. Musiqi mübadilələri ilə yadda qalan plenumda Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli nümayəndələrinin əsərləri yenidən ifa olunub. Zəngin repertuarlı konsert proqramı tamaşaçılara xoş ovqat bəxş edib. Gəncədə deməli səyyar plenum 3 gün davam etdi və burada müxtəlif tədbirlər nəzərdə tutulmuşdu. Biz ora böyük bir qrupa ilə getdik. Burada Azərbaycan musiqisindən ibarət onların da konserti oldu. 2 orkestr səhnədə, o möhtəşəm filarmoniyada 2 orkestr oturdu. Gəncənin musiqiçiləri bizə çox gözəl, möhtəşəm bir konsert verdilər. Burada kamera orkestri çıxış etdi və xalq çalğı alətləri orkestri çıxış etdi.